Erməni alçaq düşmandır, canım vətənə qurbandır. Erməni alçaq düşmandır, canım vətənə qurbandır. Qarabağ Azərbaycandır, vətən bizimdir, bizimdir. Qarabağ Azərbaycandır, vətən bizimdir, bizimdir. Səhərə qədər Düzxan kəndinə şəhərə qədər döyüşünə gidlər səhərə qədər Düzxan kəndinə şəhərə qədər Füzulidən Kəlbəcərə qədər vətən bizimdir bizimdir Füzulidən Kəlbəcərə qədər vətən bizimdir bizimdir Bitəcək Qarabağ intizarı cənab prezidentin qərarı Bitəcək Qarabağ intizarı cənab prezidentin qərarı Polad mübarizlər diyarı, vətən bizimdir, bizimdir. Polad mübarizlər diyarı, vətən bizimdir, bizimdir. Füzuli bizimdir, Cəbrail bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçin bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. İki dövlət tək millət, çox yaşa Azərbaycan, bu nə büyük bir nimət. Çox yaşa Azərbaycan, kaderin kaderimiz, kederin kederimiz, liderin liderimiz, çox yaşa Azərbaycan. Çatladık Aliyev'den vur emri Gelince rahatladık Arkandayız arkanda Yalığımız olsa kanda Dedenim Türkiye'de Gönlüm Azerbaycan'dan Ermeni Karabağ'dan Çekinmeli gitmeli Başlamışken Karabağ Meselesi bitmeli Ermeni Karabağ'dan Defolmalı gitmeli Başlamışken Karabağ meselesi bitmeli. Bu Ermeni haddini hududunu aşıyor. Vallahi kafasında Azrail dolaşıyor. Azeri kardeşimin da sabrı doldu taşıyor.
diyarında düşmanlar yaşıyor. Ermeni Karabağ'dan çekilmeli gitmeli, başlamışken Karabağ meselesi bitmeli. Ermeni Karabağ'dan defolmalı gitmeli, başlamışken Karabağ meselesi bitmeli. Amin. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Esselamu aleyküm ya ehle diyar minel mu'minin ve inşallah kullu lahiqun. Es'allahu lena ve lekum el afiye ve estağfirullah li ve lekum. Lillahi taala el Fatiha. Ala Resulina Muhammedin salavat. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. ألف لام ميم. ذلك الكتاب لا ريب فيه هدى للمتقين الذين يؤمنون بالغيب ويقيمون الصلاة ومما رزقناهم ينفقون ما أنزل من قبلك وبالآخرة هم يوقنون أولئك على هدى من ربهم وأولئك هم المفلحون آمن الرسول بما أنزل إليه من ربه والمؤمنون كل آمن بالله وملائكته وكتبه ورسله لا نفرق بين أحد من رسله إسراك ما حملته على الذين من قبلنا ربنا ولا تحملنا ما لا طاقة لنا به واعف عنا ربك رب العزة عما يصفون وسلام على المرسلين وآلهم والحمد لله رب العالمين آمين أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم اللهم ربنا يا ربنا تقبل منا إنك أنت السميع العليم وتب علينا يا مولانا إنك أنت التواب الرحيم واهدنا للحق ولطريق مستقيم بركة القرآن العظيم بحرمة من أرسلته رحمة للعالمين واعف عني يا كريم واعف عني يا رحيم واغفر لنا ذنوبنا بفضلك وكرمك يا أكرم الأكرمين ويا أرحم الراحمين وإلى أرواح روح سيدنا محمد صلى الله تعالى عليه وسلم والجميع المؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء والأموات يا قاضي الحاجات ويا مجيب الدعوات استجب دعانا برحمتك يا أرحم الراحمين إلهي يا رب أخمش olduğumuz ayet-i şerimlerden hasıl olmuşmuş savabı alel husus bütün şehitlerin ruhuyla bahem şehit Elmir Perviz oğluna ruhuna hediye ettik vasiyeti ya Rabbi İlahi ya Rabbi ordumuzu daim müzeffer düşmanlarımızı qəhri pərişan eylə Əskərlərimizi, zabitlərimizi hər cür bəla və müsibətlərdən qoru, ya Rabbi. Bizlərə kafir qövmlər üzərində zəfərlər nəsib elə, ya Rabbi. Şəhidlərimizə rəhmət elə, dərəcələrini alə elə, ya Rabbi. Yaralılarımıza şəfalar ver, əskərlərimizi sağ-salamat evlərinə qayıtmalarında yardım et, ya Rabbi. Amin və əlhamdülillahi Rabbil aləmin. Əl-Fətihə. Allah rəhmət eləsin. Allah razı olsun əzizim. Sana sıkılan kurşun ciğerime saplanır. Bir
Şükür Allah'a, şükür Allah'a, oğlum bana salamat geldi de şükür. Yoktayı o cöre. Değilim ya. Hoş geldin. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Sağ ol, sağ ol. Hamı ilə görüşdün canım. Sonra bir də görüşərsə. Sən ola. Gəl abi, gəl. Allahu ekber. La ilahe illallahu Allahu ekber. Allahu ekber ve lillahil hamd. Euzu billahi minash shaytanir racim. Bismillahirrahmanirrahim. İnni vecehtu vecheya lillazi fatiras samawati vel ardı hanifan ve ma ana minel müşrikîn. İnne ssalati ve nusuki ve mahyaya ve mamati lillahi rabbil alamin la şerike leh. Allah qəbul elə. Amin. Allah qəbul elə. Allah təala bütün əsgərləri sağ salamat qaytarsın inşallah. Şəhid ailələrinə Allah bol bolsa birlər versin. Ürəli burada. Ömrümüz boyu biz bu şəhidlərə də, əsgərlərə də ömrümüz boyu başlayır. Allah sağ eləsin. Allah'a çok şükür ki balamız sağ salamat geldi. Dünyamız salamat olsun. Amin ya Rabbi. Amin ya Rabbi. Dünyamız da ölkəmizdə bugündən sonra sülh olsun, əmin-amanlıq olsun. O gün olsun Əhməd balamız da gəlsin. O günlərdə bütün əsgərlər, əsgərlikdə olan əsgərlər hamısının sağ salamat evlərinə gəlmə Allah qismət eləsin. Bugündən sonra ölkəmizdə yaxşı işlər olsun, xəstəliklər yoxa çıxsın. Dəyib bugündən sonra ya toylar eləyək, yaxşı işlər görək. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan xalqı. Şəhidlərimizə də Allah rəhmət eləsin. Qəbirlər nurla dolsun. Qazilər də Allah kömək olsun. Tezliklə sağ alsınlar. Sağ olun, hamınızı sağ olun. Dəstək olduğuna görə bizdən əsgər valideyni olmaq şərəflidir. Həm də ki, bu günlərin, müharibə günlərinin o həmin hissləri ya ancaq valideynlə bilər bilər. Amma siz də hamınız da valideynlərlə bir yerdə oldunuz. Məsələn, soruşdunuz, əlaqə saxlamışsınız. Hamınızı sağ olun, hamı canı sağ olsun. Sağ olun. Sağ olun, siz üçün valideynlər də sağ olun. 3 dənə əsgər valideyn. Sağ ol. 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 Sağ
Allah'a emanet olun.